Piyələnmənin irsən keçib keçməməsi də son zamanlar çox aktual olan bir suallardan biridir. Tədqiqatlar göstərir ki, piyələnmə irsən keçə bilir və hətta əgər iki valideyndən biri artıq çəkili və ya piyələnmə xəstəliyindən əziyyət çəkirsə, onda 50% etibarilə, yəni hər iki uşaqdan biri artıq çəkidən və piyələnmədən əziyyət çəkəcək. Və məhz bu səbəbdəndir ki, biz son zamanlar daha çox ailə tərkibində və yaxud elə qrup insanlar var ki, orada piyələnməyə fərqli yanaşımı görürük. Yəni, bir ailənin bir neçə üzvü artıq çəkili ola bilir, digər üzvü olmur və yaxud demək olar ki, eyni mühitdə, eyni şəraitdə işləyən, çalışan, eyni tipli qidalanan insanlar arasında eləsi var ki, yeməyindən asılı olmayaraq, fiziki aktivliyinin az olmağından asılı olmayaraq artıq çəkidən əziyyət çəkmir. Yanaşı eyni şəraitdə çalışan və eyni həcmdə qidalanan və fiziki aktivliyi az olan insanlar isə hətta çox asanlıqla artıq çəkiyə meyilli olurlar. Bu artıq sübut olunmuşdur ki, irsilik faktoru çox önəmlidir. İrsilik faktoru var və piyələnmə nəsildən nəsilə keçə bilir. Lakin bu demək deyil ki, bəzi qrup insanlar hesab edir ki, artıq məndə bu irsidir. Nəslimizdə bütün, misal üçün, ana xətti tərəfdən hamı piyələnmədən əziyyət çəkir və ya ata xətti tərəfdən və bütün bunlara baxmayaraq heç bir səylər bir nəticə verməyəcək. Bu, tamamilə yanlış bir fikirdir. İrsiliyin olmasına baxmayaraq, mütləq piyələnmə ilə mübarizə aparmaq lazımdır və o da artıq sübut olunub və tədqiqatlar göstərir ki, irsi faktor ola-ola ailə daxilində piyələnmə ilə piyələnməyə səbəb olan faktorlarla mübarizə aparan insanlar çəkini normada saxlaya bilir və bununla da irsiliyin olmasını nəzərə alsaq belə piyələnmə ilə yenə də mübarizəni saxlamaq olmaz.